Hadi. Çoban yardımına çıkmıştı. Bak yakışık gidiyor. Sen atayla gidersin. Gel yürüyorum buraya. Ha baba sen de sen atarsın. Simavar kaladın mı? Babam yaparacak seni. Sen atayla gidersin. Yaşı neneden gidersin? Neneden gidersin yaşı. Onu gitme. Kum içinde şey lan. Ayaklarını kuma koy. Ne istiyorsun Zeze? Marozna. Burada marozna hadi alın ben. Orada magazin var dedi. Orada magazinde su satılır. Marozna baktım yoktu. Şimdi burada... Açı neden ne marozna aldı? O kişi marozna yoktu yanında, o suydu o. Şimdi buradan çıkar. Thank you.
Başla. Çıkalım da onun içinde şey. Hadi açarı verin. Harda diyeceğim. Köprü de var mı? Thank you.
Demlensin getir. Tamam. Size lezzet verdik. Yok, hoştu. Başına sarardı. Biz kanal yerleriyik. Biz bura çekilişe gelmişik. Ha, siz bu YouTube'da paylaşırsınız. O hansı kentdə yemək verir? Yemək pişirirlər kənddə zatda. O siz kənddə öz evinizdə pişiririk. Evinizdə, hə, lap yaxşı. Kanalınızın adı nədir? Mətbəx resepləri. Mətbəx resepləri. Takip edirik. Yaxşı yemələr çıxar, bəllərim var orada. Deyəsə, hələ də bu mənim bizim tanışçılarda yox edir. Elə burada yaşayırıq da. Gözləsən, pirox da pişirirdin, bax ocaqda. Ay can, həmir daxmışdı. Nə güzəl. Gətirirəm, abi. Bunun içinde çalışmaya da uzun yana çeksin. Aslara çayını dənizin bunun içində içməyə nar ləzzət. Ay, al. Eşk olsun. Sağ ol, sağ ol. Aslara çayı bunun dənizdə sağ ol. İrisi ver. İrisi, irisi. Bəziləcilərimiz istədi ki, bu günləri uşaqları dənizə gətirək, dəniz keyfi keçirsinlər. Yazıq uşaqlar evdən bayra çıxmırlar. Ona görə bu gün dənizə gəldi. İstədi ki, bu gün mətbəx resepləri dəniz kənarında da bir çəkiliş etsin. Yemək, çay hazırlayır Günel. Günel bu gün məni qoymur işləməyə. Deyir ki, sən otur biraz. Üstümüza sağlıq, əyaqlarım ağrıyır, ona görə quma basılmışam əyaqlarımı. Bugün əziyyəti günə çəkir, bugün dəniz keçirir uşaqlar. Ərim yanacaq. Ağırsan. Birini qaldır, qaldır, birini bir görürüm.
Heç. Elə. Ey yan. Soğan pişənə qədər pişməyə. Bir tane maa çay süsü. Çay Thank you. Çok sağ ol. Günel hanım. Dənizdən xoşu gəlmir. Dənizdə istirahat edə bilmir. Amma əziz izləyicilərimizin xətrinə fərqli olsun deyə biliyorum, maraqlı olsun deyə. Bugün qumun içində, çətin şəraitdə saz yeməyi bişiririk, samovar. Bir də ki, belə deyək də, mamam... Hətta şirniyyat da bişirir, hə? Sözünü kəsirəm. Zərodan maqənd kəsirəm. Yemək istəyirəm, dostlar. Dənizdə, hər yerdə, hər şəraitdə. Birazdan peki qalxmada pişirir. Əsas hər şey istəsək. Hər şey istəyə bağlıdır. Həm də... Amma sevim. Dənizi heç sevim. Günün dənizdən xoşu gəlmir. Heç vaxt dənizə gəlmir. Çünki mən dənizdən içimirəm. Sadəcə qınaqda Həm də atam, anam hər il ayaqlarında belə deyirlər, soyuq demə deyirlər, düz reumatizm var deyə. Bura Qızılqumdur, Azərbaycan, Bakı şəhəri, Pirşağı qəsəbəsi. Qızılqum Azərbaycanın dəniz çimərliklərindən ən müalicəvi olan bir yerdir. Qızılqum, yəni ki, bu qumun tərkibində nə varsa da ayaqda olan reumatizmanı çəkir. Hətta Rusiyadan belə həkimlər birbaşa bura müalicə yazdılar. Burada indi sanatoriya tipli, burada sanatoriya tipli yaxında yerlər var, xüsusi yerlər. Hansı ki, o yerlərdə gəlib turistlər qalırlar, gəlib bu qumda. Ayaqlarını quma basırlar, bədənlərini quma basırlar, saatlarla qumun altında, yəni gün qızdırmış qumun. Yəni nə lazımdır, sərindir, biz biraz gec gəldik. Əslində bu gün, günün, belə deyək də, qızdırmış, yəni bu qumu tam ot kimi qızdırır, onda onun bədəni girsən altına, həmi o, belə deyək də, salyari deyirlər, bədəni pişirirlər. Salyari olur, həm də o duz bədəndə olan bütün ağırları çəkir. Çox müalicəvi bir yer. Ayrıqom yox, ayrıqom. Yox, nəmli qurmuş. Onu tökün, su yatın, su. O arda şeyiniz, su yatın, tökün, başlanır. Su yatın, burada qum var. Siz su yatırın, mən burada bir tane heykəl edəcəm. Mənə su istəyirəm. Hər nəsində tökün ora. Ora tökün, ora, ora. Ora tökün. Yox. Arazı. Я хочу на русском языке рассказывать. И сразу говорю, что я не русскоязычный.
tavsiye samoruşka. Eğer saslanlar olur ki. Наши подписчики смотрят и им интересно, что мы говорим. Мы сейчас находимся в Баку, Азербайджан, город Баку, поселка Причаги, который люди приходят на пляж и сюда еще приезжают туристы для того, что здесь песок очень полезный для ревматизма. И хотел вот это вам объяснить. Например, на даже да заеле билдим, на русском не лугаттан ойемче. Ve de ben değerli izleyicilerimizden Önder'e özür istiyorum. Maykada oturmuşam. Bedenimiz kumlu diye paltar giyinebilmiri. Çok fahiş edirem. Bizi üzülü sayasız. Deniz bu havasıdır. Sayılmak lezzetidir. Astara çayı. Buradan bir daha da karşıda salamlayıram. Astara çayı. Denizin kırağında laf lezzetidir. Şuraya bak.
Şunu görmeniz. Allah'ınız olsun. Karpuz. Gel Təmiz hava, dənizin mehi, ayağımız qumun içində, həm ayağımız malımızı alır, həm özümüz istəyir. Neçə günün əziyyəti, Allah heç kimin əziyyətini itirməsin. Yəni ki, neçə gündür stresdə, əziyyətdə dayanmadan işlədik və bəhrəsində gördük. Allah çox şükür olsun. Thank you.
Olabilsin ki bizi başa düşen, yani bizim dilimizi başa düşen izleyicilerimiz var ama bilmirler ki bura haradır. Bura Xəzər dənizidir. Bakı şəhərinin Pişan qəsəbəsi. Bakı şəhərinin Pişan qəsəbəsi Qızılqum kimərliyidir. Bura da Xəzər dənizidir. Yəni bura Qızılqum ən müalicəli dünyadan biridir. Yəni hansı ki, qumun müalicəsinə görə turistlər uzaq yerləri qət edib gəlib buralarda sanatoriyalarda qalırlar və axşamdan günün qızmar vaxtlarını gəlib burada və əhvalını burada basdırırlar. Baxın, orada təhlükəli yerlərdə çimənlər var. Mən məsləhət görməzdim ki, sərinləmək üçün gələn, yəni burada sərinləyə bilər. Görün, yoxsa da bir 500 metr aralıqda çimir orada. Olmaz elə yerlərdə. Su, lal axar sudur. Aparar adamı, boğar, peşmançılıq olar. Yəni dənizə gələndə diqqət edin ki, elə yerlərə üzüb getməyəsiniz. Hətta o tərəfə apar görəsiniz. Burada dənizin kənarında öz əməyi ilə qarğıdalı satır. Çeyrək pulu qazanır. Hansı eləyəri bizim güvenimiz yazdırdı. Onun qarğıdalısının altında burada çeyrək pulu qazanır desin. Allah qarar olsun. Hər bir adam zəhmətinlə çeyrək pulu qazanırsa da bunu halal olsun. Get onun kendirme. Maaş. Şərait istəyim kimi deyil. Oo, sən
gələndə hər şey gözlənilir. Burada da pişirirsən. Ha, belə ananız var da, qədrini bilir. Elə bilirsiniz, hər ana belə qoçaqdır, universaldır. Temizle, patlama topu. Mətbux resepləri dəniz qırağında bulka pişirir. Şey, qumlu heykəllər düzəldirdim. İstədim heykəl düzəldim. Heykəl biraz vaxta çoxapar və deyə. YouTube-un znakını və YouTube-un knopkasını və kanalımızın adını yazdım. Bu da çatdıra bilmədim. Mama! Resepleri deniz kırağında bulka pişir. Bunun içerisine terdi. Güzel, güzel.
Tamam. Diyelim ki. Mehtap istekleri kanalı pişirir. Size verili yumuşacağını yersiniz. Görün. Süper. Alalım. Gelin bulkamızı aparak değil de yiyin. Yakin ki izleyicilerimiz bizi bağışlayar. Vaxtıdır. Bir 5-10 dəqiqə biz gecikirik. Rəylərə cavab yazmağa. Rəylərə cavab yazmağa gecikirik. Yəqin izləyicilərimiz bunu yəni görür. Dünənki videoya görə üzürlü sayısının arkin biz indi hal-hazırda indiki videonun çəkilişini eləyirik. Dünənki videonun rəylərə sual cavab yazmağa biraz gecikəcəyik. Əsas odur ki, göstərdik necə alındığını. İstəsə harda kürün qırağında belə. Dağda bile, dərədə bile istəsək her şey edə bilər. İnsan əlləri her şeye qadirdir. Yani Azərbaycan qadınlarımız her şeye qadirdir. Azərbaycan mətbəxi çok zəngindir. Yani istəsə insan nə harda olmağından asılı olmayaraq nə istəsə yarada bilər.